günleri yeni bir programla sizin xidmətinizə gəlmişik. Bu program həsr olunur İran və Türkiyənin qəzə haqqında mövzeləri, fikirləri və İsmail Haniyənin İrana getməyi və rəisinin xanımı Cəmilə Ələmülhudanın fikri, düşüncəsi və başqa mövzularda da ki, ayı düşdür Yahyayı cənabları ki, səfərdən qayıdıblar və günləri dəvət etmişik ta xidmətində olaq, həm müzakirə eləyəcəyik. Əlbəttə, ayı düşdür eləyəcək. Onun fikrindən, düşüncələrindən istifadə edəcəyik. Ay düşdür, xoş gəlibsiniz, çün qonumuz çoxdur və vəxt az gətirilməyək deyin, elə sözü birbaşa sizə verirəm. Onu dedirəm ki, millətimiz, xalqımız sizdən istifadə edəcək. Dostlar, ay düşdür Yahyayını hər halda tanıyırsınız, elimizin, dilimizin axsaqqalı, bizim akademik və akademisyen adamlarımızdandır ki və həmişə elə çağırdığımız ləhzə gəlib millətimizin xidmətində olurlar. Həqiqətən bu xüsusda ay düşdür Yahyayə öz minnətdarlığımı bildirirəm ki, çox sağ olsun, həmişə elə Beduni Çeşmidaş gəlib burada sizə öz fikirlərin deyir. Buyurun, ay düşdür, xoş gəlirsiniz. Çox sağ olun, cənab Süleyman. Mən də sizin xidmətinizə salam ərz edirəm. Eyni zamanda millətimizə xidmət eləmək bizim üçün böyük bir iftihardır. Düzdür. Heç bir zaman bu şeyi əldən vermək istəmərəm. Cənab Süleyman, Aban ayıdır. Aban ayı bizim tariximizdə çox əhəmiyyəti vardır. Aban 1398, Aban 1401-də bilirsiniz ki, böyük hadisələr cərəyan etdi. Həm böyük şəhərlərdə, Azərbaycanımızda belə bir neçə divanımızı əldən verdik. Ona görə mən bu Aban ayını o cavanlarımız ki, öldürüldü, vəhşicə öldürüldü, xanavadarlərinə din tikrar təsdiyyət deyirəm. Eyni zamanda bu ay əhəmiyyətli bir aydır bizim üçün. Bu ayda, bu qış aylarında yaxınlaşırıq. Yaxında bizim 21 Azər gəlir bizim tariximizdə, Azərbaycan tarixində çox əhəmiyyətli bir gündür. Hər şey üst-üstə düşüb və eyni zamanda siz də indi müqəddəmədə dediniz kimi, hadisə çox əhəmiyyətli bir hadisədir. İranla Qəzə məsələsi çox-çox həm İranda tartışılır, həm eşikdə tartışılır, həm dünyanın gözü Tehrandadır ki, Tehran Qəzəyə və Tehran Həmasa necə baxır? Görünən o ki, dünən istirahat günü ya dünən Amerikanın məşhur qazetlərindən biri, xəbər qozarlarından biri belə yazmışdı ki, o ya İsmail Həniyə Tehrana gedib, ay Xameneyi də ona deyib ki, siz əgər belə bir niyyətiniz var idi, niyə bizə bildirməmişdiniz qabaqca mövzunu? Və ondan sonra yenə söhbətlərinin içərisində bir şey deyib ki, o da çox dünyada yankı tapdı, yəni məsələ, böyük bir məsələyə təbdil oldu. Budur ki, biz İsraillə cəng eləməyəcəyik. Demədi ki, biz Hamasa köməklə eləməyəcəyik. Onu bir dilə gətirmədi. Amma dedi ki, siz bizdən İsraillə savaşmanı, İsraillə savaşa girməni və ya İsraillə cəng eləməyi bizdən gözləməyin. Biz İsraillə cəng eləməyəcəyik. Və bu da göstərir ki, bir ixtilaf da Qəzzada bir Həmas ilə Tehran arasında baş verib. Amma bu demək deyil ki, İran köməklərini azaldı. Bəllidir ki, İran hətta keçəndə İran danışqaları elan elədi ki, biz Qəzzədə olan bəzi danışçıları öz danışqalarımızda qəbul edib, onlara texnoloji öyrədəcək.
nə texnoloji öyrədər çox, nizami texnoloji. Yəni, o fərz edək ki, muşək necə qeydilər və ya pəhbat necə düzəldilər və onları yavaş-yavaş onları öyrədək ki, onlar geçsinlər öz ölkələrində hani müvaffaq o nizami bir cəhətdən özlərini mücəhəz eləsinlər və İsraillə savaşı qabağa aparsınlar. Bax ki, burada da bir fitnə var. İran demir ki, mən onları gətirirəm öz danışqalarımda, onlara müdiriyyət öyrədirəm, onlara nə bilim, biləxərə danışqah deyib bir sürü işlər var, bir sürü bölmələr var, bir sürü müdiriyyət məsələsi var. Onları öyrədirəm ki, geçsinlər məmləkətlərini, ülkələrini qaldırsınlar, yüksətsinlər, pişət eləsinlər. Onu demir, deyir, gətirirəm İranda onlara mən nizami cəhətdən anlayış verirəm ki, bunlar dönsünlər Qəzzədə, silah düzəlsinlər, muşək düzəlsinlər, filan filan. Yəni, bu da biraz ağırdır yəni bizlər üçün. Çox çətindir ki, kaş ülkəmiz elə bir fırsat olsaydı ki, nə bilim, gətirilən danışçılara ayrı şey öyrədilsəydi, gətirilən danışçılara insanlıq öyrədilsəydi, gətirilən danışçılara nə bilim, bir sürü başqa şeylər öyrədilsəydi, nə nizami şeylər. Ona görə bir şey də göstərdi Ay Süleymanı bu son zamanlarda. Bilirsiniz ki, indi 44 gündür ki, bu müharibə cərəyan edir. Yəni, öncə Həmasın İsrailə saldırısı və orada bir cəşni, muzik cəşnində bir neçə nəfəri öldürməsi və onun bir teydadı da neyib, cərəqan tutub Qəzzəyə götürməsi. Ondan sonra bu İsraildə çox vəhşicəsinə İsrail bir saldırıya geçdi və bilirsiniz, dünyanın da mütərakim yerlərdən ən başda gələn yer Qəzzədir. Hər kilometr mürəbbədə yüzlərcə insan yaşayır. Ona görə o yeri, o sıxışıq yaşayan insanların bomb üstlərinə yağdırmaq və onları bombardman eləmək hamımızı narahat edir. Ay Süleymanı 11 minin aşıbdır ölü sayısı. 12 min də aşa bilər. Və bunların 4500-ü uşaqdır öldürülən insanlar. Uşaqların öldürülməsi hamımızı narahat edir. Amma İsrail tək bir şərt qoyub, deyib, o şərt çərçivəsində mən edə bilərəm ki, bombaranlarımı durdurum və o da budur ki, o 224, 222, 220 dəyişik rəqəmlər var. O gerovqanlar gərək hamısı azad ola. O azad olandan sonra oturub müzakirələr. İndiyə nə qədər sazman bilən müttəhiddə, həm Şuray Əmniyyətdə, həm Məcmə Ümumi Sazmanı bilən müttəhiddə neçə dəfə qətnamə sadır oldu. Amma o qətnamənin ikisi Rusiya ilə Çin tərəfindən veto olundu, ikisi də Amerika tərəfindən və İngilistan, Amerika-İngilistan tərəfindən veto olundu. Amma son bir qətnamə ki, dünən müzakirə qoyuldu və nəticə verdi və çox calibdir ki, həm Rusiya, həm Çin ona mümtəni rəy verdilər, çəkimsər rəy və o da müsbət idi. Amerika da veto eləmədi. Qərar oldu ki, beləsələn, atəşbəs həmən icraya qorunsun, hətta uzun sürəli atəşbəs icraya qorunsun, ondan sonra otursunlar müzakirə başında. Amerika bir şey də təkrar elədi. Amerika ilk kəz dedi ki, biz İsrailin Qəzzədə qalmasını istəmirik. İsrail gərək Qəzzədə yerləşməyə. Amma elə onun həmən ərəfəsində, ondan həmən bir neçə dəqiqə sonra Reis Cumhur İsrail dedi ki, biz gedirik Qəzzəyə ki, Qəzzədən çıxmayaq. Bizim hədəfimiz olur ki, Qəzzədə qalaq. Və bu da göstərir ki, Ay Süleymanı, başdan etibarən İsrail bu planın içərisində varmış. Yəni, qəflətən Qəzzə Həmas tərəfdarları İsrailə həmlə eləməyiblər. Niyə? Çünki İsrailin hədəfi budur ki, Qəzzədə qalsın. Biz başda bilirəm ki, neçə həftə bundan qabaq ilk hadisə baş verəndə bir şeyə işarə elədik. Dedik ki, elə bil ki, orada tapılan nəft və orada tapılan qaz bəlkə də amil mühərrəkə idi bu cəngin başlaməsinə. Çünki bilirsiniz, iqtisadi vəziyyət qabağa gələndə, mənfəətlər qabağa gələndə
insanlar bəzi məqam insaniyyəti də yaddan çıxardırlar. Və ölüm hər şeyi gözə alırlar ki, o hədəfə çatsınlar. Məncə İsrailin birinci hədəfi budur ki, o mənabə sərşar qaz ki, hələ məxsusən Qəzzə ilə İsrailin öz mərzində tapılıb, onu besilə kontrolünü alsın, özü onu kontrol eləsin. Və İranla istisat məntəqəsi, Həmas məsələsində gəlincə, İran bütün hadisədə deyib ki, mən Həması himayət edirəm. Həm himayəti mali edirəm, həm himayəti nizam edirəm. Bəli ki, alıb tikar Süleymanı. O birinci gündə başlayəndə müharibə İran gic olmuşdu. İran bilmirdi nə desin. Hətta yadılda olsa, İranda Sazman Millət Mütəhiddə İranın nəmayəndəsi dedi ki, biz bu cəngə müdaxilə eləməyəcək. Aslan bizim bu cəngdə müdaxiləmiz yoxdur. Hətta İranın özündə də bir şey yarandı ki, bu cəng niyə başladı filan Bəhman. Bir həftə zat İran gic idi, bilmirdi ki, nə desin. Amma ondan sonra dubara Həmasdan himayətin çoxaltdı və dedi ki, biz Həmasın dalında yox. Amma yine bu son günlərdə yavaş yavaş Həmasdan himayətin azaldır. Və yaxud siz bir şeyə işarə edirsiniz, xüsus söhbətimizdə, bərnamədən qabaq söhbətimizdə dediniz ki, elə bir ki, Hezbollah-ı Lübnan da hərəkəti geçib. Mən fikirləmdim Hezbollah-ı Lübnan Qəzzə məsələsində həddindən çox qabağa geçsin. Çünki zaten başdan da biliydi ki, iki addım qabağa atır, bir addım geri atır. Yəni, bir həm biz həmlə edirik, tasa bir cifa açırıq. Bunu başda zaten İran da dedi. Dedə ki, Qəzzəyə həmlə idamə tapsa, taza cibhələr açıla bilər. Bunu Ay Əmir Əbdullahiyyən dəfələrcə dilə gətirdi. Amma görmən o ki, İran bu məsələdən çox xoşnud deyil. Hani İranın həmişə şüarı bu idi ki, biz İsraili hər halükarda yox eləyəcək. Bizim müşəklərimiz İsrail üzərinə yağar və İsrail nabud olacaq. Amma görmən o ki, İran artıq bu məsələdə, bu siyasətdən elə bil ki, vazgeçib. Niyə vazgeçib? Həm Sazman Millət Mütəhiddə, Ay Süleymani, həm söhbətlərdə, bu axır söhbətlərdə rəsmiyyətlə İsraili tanımağa başlayıb İran. Siz soruşa bilərsiniz ki, necə İran İsraili rəsmiyyətlə tanınır? Bəxtisən, sən Sazman Millət Mütəhiddə bir qətnamə üstündə rəy verirsən, bu dövləti tanımasın iş. Nə rəy verirsən, nə rəy gidiyə qatılasan. Bəlkə sən rəy verirsən və İsrail dövlətini rəsmiyyətlə tanısan. Yəni, bu cəngün İran üzərində zadı bu olacaq ki, nəticəsi İran İsraili rəsmiyyətlə tanıyacaq və tanıyıbdır. Əgər də dilə gətirməsə, İsrailin tanınması İran tərəfindən rəsmiyyət qazanıbdır. Fəqət indi məsələ buradadır ki, aya, İran Həmasa nə edə bilər? İran Qəzzəyə nə edə bilər? Çox cavab da Süleyman. İranın Şurayı şəhri Tehran, hətta rəis Şurayı şəhri Ay Kəmran və hətta digərləri dilə gətirirlər ki, əgər siz biraz az yesiz İranda, əgər biraz xurək az yesiz, biz İsraili nə edərik? İsraili biz azadı, Qəzzəni biz bassaz edərik. Qəzzəni biz İsrailin vurduğu, viran elədiyi yerləri bassazırlar. Bir dənə burada sual mətrəq olur. Siz İranda baş verən zəlzələ tərəfindən yıxılan yerləri bassaz eləmişsiniz ki, Qəzzəni bassaz eləyəsiniz. 32 il müharibədən geçib, aya Xuzistanda yıxılan evləri, yıxılan məhəllələri, gəng Səddamın vurduğu məhəllələri bassaz eləmişsiniz ki, indi də az budur ki, İran milləti az yesin və az yesə biz Qəzzənin eynəri o bassaz eləri. İran milləti nə qədir ki, məyə standart İran nədir? Bəxt ki, bir dənə camədə miyangin məsrəfi quş, yəni ət, qırmızı ət, Ay Süleymani, dünya standartlarının çox-çox altındadır. Desəm təəccüb eləm elə bu bərnamədə bir neçə dəfə işarə eləmiş. İranda miyangini məsrəfi qırmızı ət 3 kilova düşür. Yoxsul məmləkətlərdə 6 kilo da heç olmasa.
Biraz vəzi yaxşı olan məmləkətlərdə 9 kilodur. Pişrəftə məmləkətdə 20 kilonun üstündədir. Əbətə bu deyim illiqdir. Hər adam başına 20 kilodan çox qırmızı ət məsrəf olurlar. Pişrəftə məmləkətlərdə. Sənin məmləkətində 3 kiloa düşün. Artıq nəyi yeməsinlər ki, siz eləyə bilərsiniz, qazanı düzəldəsiniz. Ay Süleymanın bu birinci nöqtə. İkinci nöqtə budur ki, bu. Biz hamımızla rahatıq. İnsanlıqla rahatıq. Habermas 4 dana filosof ilə dünə bir bəyaniyə veriblər. Filosofi Almanıdır. O bəyaniyədə deyir ki, gərək İsrailin intiqam niyyətilə də olsa, istəsə intiqam alsın da gərək zat ona besələ, o münasib ola o intiqamı o hadisə ilə birlikdə. Onun haqqı yoxdur ki, uşaqları vursun, öldürsün. Onun haqqı yoxdur ki, bimaristanları vursun, dağıtsın. Onun haqqı yoxdur ki, millətin yaşadığı yeri bombaran eləsin. 4000 xordəyə 5000-ə yaxın uşaq öldürməsi hamımızı narahat edir. Və İsrailin bu hadisəsi heç vaxt yaddan da çıxmaz və bu cinayətlər də yaddan çıxmaz. Amma bu demək deyil ki, biz Həması təyid edirik. Demək deyil ki, Həmasın gördüyü o cinayətləri, işlədiyi o cinayətləri... Ay, Türkoyun bir dənə sual soruşum sizdən. Əlbəttə, bəzi suallarınızın çoxundan müvafiqəm, bir iddəsindən şahid mən biraz başqa fikrim, düşüncəm olsun. Bəli. Amma siz fikr eləmirsiniz ki, dünya qudrətləri burada mütənaqiz hərəkətlər edir. Məsələn, Amerika 14 milyard təsvib eləyir, versin İsrailə, İsrail dövlətinə. Bir tərəfdən də 10 milyard İranın blokə olunmuş zadından, pulundan gətirir İrana verir. Siz fikirləşmirsiniz ki, Amerika burada oyun oynayır. Bəllidir. Buyurun. Azərman, bizim atasözümüz var. Doğuşana deyər qaç, taziyə deyər tut. Doğuşana deyər qaç, taziyə deyər tut. İttifaqən sərmayə Amerikanın verilişi, həm İsrailə verməsi, həm İrana 10 milyard dolar azad olunması, yəni bu müharibəni, bu savaşı neynəmək? Təşviq eləməkdir. Çünki əgər İranın əlinə 10 milyard yetişsə, zaten qabaqca da 5-6 milyard yetişir. Maraqlı, maraqlı ay düşdür. Çox üzr istəyirəm, sözü kəsirəm. Miller özü, o adam ki, elam eləyir bunu, məsulü Amerikayı, özü deyir ki, bunu millətə İrana verməyəcək İran hakimiyyəti. Bəlkə bunu terora xərcləyəcək. Hop, ay Süleymanı, həmişə belə olub. Məgər... Niyə belə? Əgər bu həqiqətən istəyir dünyada o zadın münaqişəni sustura, İran niyə təqviyyət edir? Heç hədəf münaqişəni susturmaq deyil. Hətta münaqişənin üzərinə otun üzərinə benzin səpirlər. Yəni, hədəf bu deyil ki, münaqişə sona ərsin. Hədəf budur ki, onlar hədəflərinə çatsınlar. Yəni, Amerikanın hədəfinə çatması üçün bəllidir ki, İsrail orada olmalıdır. Məntəqədə də cunun yaratmalıdır, dəlilik eləməlidirlər. Hər tərəf, həm Həmas militanları, Həmas teröristləri, həm də İsraildə olan hakimiyyət, ki, bilirsiniz, İsraildə bugünkü hakimiyyət ən sağ hakimiyyətdir. Yəni, bir yerdə İsrail dövlətində indi belə o aşırı ifrati yəhudilər də vardırlar. Necə ki, Həmasda olan militanlar deyirlər ki, biz İsrailləri dəryaya tökəcəyik. Orada da vardır ki, bu zatdir, məsələn, bu məndərə, bu torpaqlar bizim moğud toplağımızdır. Bu İsrail qovminə aiddir. Toratda deyilib, tarixdə göflənmə, amma bu özlərinə bir sürü mesela şeyləri, hədəfləri var. Ki, bu hədəflərini çatmaq üçün cəngi yeganə yol görürlər. Ki, bu cəng sayəsində biz eləyə bilirik, öz hədəfimizə yetişək.
Ona göre Ay Süleymanım, ben Amerika'dan intizarım yoktu. Amerika öz menfaatleri peşindeydi. Ama Obama dövresinde 150 milyar deyirler. Ben bilmiyorum dakika ne kattı. Verdi, verildi İran'a. Hatta ondan baba Ahmedinejad dövresinde 800 milyar dolar İran'da pul yağdı. Nefs, bu hara gitti. Ve indi verilen bu pul da hara gidecek. Bundan kabak da yine tezat var idi. Amerika ilerledi ki bir dolar da Katar'da olan, başta olan Katar'da olan mevcut İran'ın pullarına şey, Kore Cunubu'dan alınmıştı. İran istifade eleyen mi? Biz onları da bloke eləmiş yok. Yine bunu Amerika'ya makamlar dediler. Millet demedi, belki ayrı makam dedi. Ama İran da mesela banki merkezinin nemayindesi dedi ki bütün pulları biz oradan aldık, meslef ediyoruz. Meslefinde hara edirlər. Ay Süleyman'ın iqtisadi, İran'ın iqtisadi vəziyyəti çok buhrandadır. Zaten mence biraz da oradan ileri gelir ki İran qabaqçı himayet Hizbullah'dan eləyəmir. Eğer Hizbullah'dan İran qabaqçı himayeti eləyə bilseydi, belki Hizbullah bir cibhə açardı İsrail'e karşı. Ama cibhə açamır. Niye açamır? Çünkü o pul yoktur. O pul olmadığı için de İran da sesini çok yükseldemir, çok ucaldemir sesini. Çünkü yoktu vaziyet, çok çok harapdı. Elbette bilirsiniz ki İran'da hemşe ayı reisinden soruşsun. Ayı reisi bütün söhbetlerinde deyir ki, İran pişrəft iqtisad edir. İran elə pişrəft iqtisad edir ki, zaten her şeyde müşahid olunur. Ama bu harda müşahid olunur? Məncə fikirdim İran'ın o pişrəftini qiymətlerde görürüz. Çünkü qiymətler her gün artır. O zann edir ki, ya qiymətler artarsa, demek ki, roşd iqtisadı var ki, qiymətler artır. Yoxsa qiymətler sabit durar. Onun hər bu icazə verin bir dənə də sual soruşum. Çox üzr istəyirəm. Bütün rəisinin cadı fikri, düşüncəsi millətə aydındır. Heç millət onun da nə sözün ciddi tutur, nə həqiqətən o vaqeiyyətlər əsasında danışır. Heç o başı da çıxmır nə mənədir qəziyyət. Yəni bir adam ki, 6 kilo savadı var da. Hətta o ruhaniyyət savadı da yoxdur. Quranı düz oxuya bilmir. O necə zad eləyəcək? Bizə siyasi təhlil verəcək, siyasi analiz verəcək, iqtisadi beqoru məsələləri açacaq, deyəcək, bəli, məmləkətin iqtisadı, hətta əlinə də versələr, o oxuya bilməyəcək. O terminlər ki, orada işlənir, o terminləri deyə bilməyəcək. Ay düşdür, sizdən danışdıq da və siz dediniz ki, indi burada programda da buyurdunuz ki, Xamenei İsmail Həniyyə cad edibdir. Pərxaş edibdi, deyibdi ki, quya bizim xəbərimiz yoxdur, niyə xəbər zad edibsiniz? Amma bir dənə bu tərəfdən də Ağay rəisinin xanımı, xanım düşdür Cəmilə, Ənəmur Huda, Həzrətə Ayətullah Ləzma zadın, Ənəmur Hudanın qızı, ki Məşəddə notluq eləyir, teröristin ən böyücü o elə odur. Yəni terorizmin başında İranda elə o dayanıbdır, çomaq bedəslərin rəhbərləridir. Ay düşdür, deyir ki, buyurduz da ki, Rusi zatlarla qəzetlərin birindən, jurnalların birindən müsahibə aparıbdır, deyirdi ki, Ağay Xamenei'nin xəbəri var idi. Bax, bu paradokslar için mətrəh olur necədir? Buyurun. Bəli. Əzrəti baxdası çox cəlibdir. Reuters Amerika'da bir xəbər quzarıdır. Gerçi qazetdir, ama büyük bir xəbər quzarıdır. Eyni zamanda xəbər pərakənidir. Və çox da muhtəbərdir. Reuters bir yosra günçü sayısında yazır ki, Ay Xamenei, Ay İsmail Həniyyə ilə Tehran'da görüşüb. Və İsmail Həniyyə deyib ki, siz niyə həmlə eləyə yazıb, bizə bildirmədiniz. Siz niyə bizi bir xəbər qoydunuz filan Bəhman? Bu da görsədi ki, elə bir Ay Xamenei vaxtən xəbəri yoxdur. Sonra hətta söhbət belə gəldi ki, Ay Süleymani,
Obrisi məqamlar da təqribən ona bənzər bir şeylər dedilər. Elə Reuters'un yazdığı xəbər. Gerçi bu xəbər sonra zaddan qaldırıldı. Yəni yox oldu. Hətta dünən... Bir alay düşdür. Həqiqətən siz inanırsınız ki, zat əməliyyat eləyə Həmas Ayətullah Xamenei'nin xəbəri olmaya. Ben cahil söyleyeyim hani, bazı muğabeyyat duruşu Hamas İran'dan fakat mesela pul niyazı vardı. Hamas'ın azizleri etibadı Şia değiller. Sünnilerle Şiaların meselesi var. 100 gün diyenden sonra Sünniler Şiaları biliyorsunuz ki defalarca söylemiş yok. Zaten Rafizi bilenler. Hatta Hamas'ın öz içinde bazı gruplar vardı ki İran'ı kabul edemir. Yani İran'a etikadı yoktu. Ama İran'ın sağladığı menfaat onları biraz İran'a neyini yakınlaştırır. Bence olabilir ki Hamas İran'a haber vermeyeyim. Sen mesela burada ki ben hiç Hamas'ın bu işi gördüğüne çok inanmıyorum. Ben deyirəm bu dəstisiydi ki İsrail özü yarattı. Niye yarattı? O qabaqçı işarelediğimiz kimi o neft mərkəzlerine o nəfs adının əlinə geçsin. Niyə bu sözü deyirəm? Ona görə deyirəm ki, dedim, dünən reis cumhuri İsrail dedi ki, biz girdik qəziyə qəzidən çıxmayacaq. Hətta mən biraz da qabağa gedirəm. Bunu xidmətlə deyirəm ki, İsrail Mesrə deyir ki, mən neçə milyar sənə köməkli edərəm. Qəzədə olan insanların böyük bir miqdarı, hələ şumal qismətindən gelsin Sahra'sına da yerleştirirler. Hatta onlara ben ev eşik deyirdim Sahra'sına da. Bu da gösterdi ki İsrail'in hedefi o məntəqədə kalmaqdı. Hatta həmişəliğe kalmaqdı. İndi sonra o məntəqəni... Sizin sözünüz düz. Ama o, bir tərəfdən İran'dan pul alır Həmas. Bir tərəfdən o tuneller içi kazıbdı, o tuneller içi gedib, hatta İsrail'in dahilinde onlar zat edibdi. Nede gedibdiler o tunelin zatları, yani idamesi gedib onların məsidlerinden çıxır. Məsidlerden baş çıxardır. Yani, zaten o hedef çıxırdı. Siz fikir edirsiniz ki, bunu, bu milleti öldürmek, bu cinayet, bu zadı ki eliyibdi, necə Hamas'ın işidir, Amir'in zadın işidir. Bu biraz, mən fikirləşmem ki, bu düzgün fikir deyil. Bax, Süleymani, əbdən ki, Hamas İsrail tərəfindən himayet olunan, İsrail tərəfindən çox da himayet olunan bir təşkilat. İbtidada, yani başta Hamas'ı Sazman Azadi Bəxşi Filistin'in əleyhində hani qabağına gəlir, ola bilər. Həsbən əvvəlin İsrail bunu başta özü yaradı. Hətta himayət edir. Hətta Sazman Azadi Bəxşi'dən bu Qəzzə kənarı, Qəzzə yerinin ayrılmasını, orada ayrı bir hükumət qurulmasını İsrail öz mənfəti ilə eyni paralel gördü. Dedi ki, eğer Gazze'de bir Hamas devleti kurulursa, Hamas yani Xudmuxtar kurulursa, bu iki bölge arasında, iki məntəqə arasında ixtilaf çoxalırsa, mən bəhrəmərdarlıq edərəm. Ona görə ola bilər ki, İsrail Hamas'ın içərisində təşkilatlanıb. İsrail bilirsiniz, yadınızdan çıxmasın. Həmişə də bunu tekrarlayırıq ki, Musad balaca bir ülkənin təşkilatıdır. Ama Musad çok kuvvetli ve kudretli de Süleyman. Musad siz bile şey görmüyorsunuz, zannedemiyorsunuz ki Musad. Ama siz hiç eləmirsiniz ki ay düşdür. İhtimalen siz dediyorsunuz hamısını kabul edilir. Ama xatırınızda olsa Bin Laden'i Afganistan'a da elə Amerika özü support edirdi. Bəli. Ama bir gün tarixi məsafı qutarar. Ondan sonra Amerika neyin yok, edilir? Aslan bir yok. Be, o radikalizmi dini geldi ərsiyə. O radikalizmi dinini bir zaman Amerika özü support edirdi. Ama bir zaman özünün əksinə zad oldu.
Muzə tutdu. Bəli. Nəticə verdi. Və siz fikir eləmirsiniz ki, Həmas da eynən həmin pədidə kimi əksinə İsrailin iqdam eləyə bilər? Bax, cənab Süleyman, mən bunların heç birini yox demirəm. Mən fəqət bunu üstündə dururam ki, İsrailin Həmas içərisində qolu və qanadı var. Həmas, yəni hamısı Həmasın müstəqil bir təşkilatdır da şəkim yoxdur. Amma İsrail də yanında olan bir xodmuxtar bir dövlətin içərisində nüfuz elədiyinə heç şübhə ilə baxmıram. Hətta İsrail tək o deyil, məntəqədə olan təşkilatların içərisində nüfuz edir. İranda gəlir Tehranın yanında 500 kilogram hani uraniyum qəni olunmuş pərvəndəni sənədləri götürür, aparır. Və ya gəlir, nə bilim, Ali Fəxrizadəni öldürür və ya onlarca danışmən də atomunu öldürür İranda. Yəni, bəllidir ki, bu nüfuz edir. Bunun qudrəti var. Mən demirəm ki, Həmas İsrailin kontrolündədir. Amma buna inanıram ki, İsrail Həmasın içərisində nüfuz eləmək şansı... Zətən o qeyri-addi deyir, ay düşdür. O tamamən əmniyyəti zatları, məsələn, necə Azərbaycanın milli hərəkətinin içində İranın casusları vardır. Şahid də ilə əsrən belə adamlar vardır ki, başlaq ediblər. Bəli. Hətta yəni, Hizb Demokrati Kürdistanın zadında, rəhbərliyində İranın nüfuzu var imiş. Bəli, bəli. Ona görə də... Rahatlığın Əbdülrəhman Qasımlını Berlində, bilməm harada, Şərəfkəndini almışdı. Suistdə. Amısını öldürdülər. Niyə? Dedi o kimi nüfuzu var. Hələ mən bundan istəyirəm işarə edeyim ki, həm oyun bir təşkilat, bir ayrı məmləkət tərəfindən support olunar, ayrı məmləkət tərəfindən himayət olunar. Böyüyə, dediğiniz kimi Əl-Qaidə, Şurəvilərə qarşı, Afganistanda təşkilatlandı. Aşırı müsəlmandırlar, ifrati müsəlman fikri idi. Amerika tərəfindən himayət olundu. Amma onların tarix məsrəfi var, Aysin. Bir təşkilat öz millətinə bağlı olmadan ayrı dövlətlərə bağlı olursa, onun üstündə tarix məsrəf yazılar. Hər moğa o tarix məsrəf qutardı, o yox olar. Məqərin ki, o təşkilatlar öz millətlərindən cücalsınlar. Hər təşkilat ki, öz millət tərəfindən himayət olunub, öz milləti tərəfindən bəslənir, o paydardır, o qalıcıdır. Obrisi nirlər yox olub gedərlər. Siz təhkib eləməyin. 1 milyon xordeyi adam Şumali Qazzədən köç edib indi Cünubi Qazzəyə. Əgər bu Həmas bu qədər təsiri var idi bu millətin içərisində, bu bombalarlar qarşısında axı hesablamadan gedər belə bir terrora əl vurar ki, İsrailin hədəfini də bilə-bilə. Yəni, 1 milyon xordi insan yerindən didərgin düşara, şumaldan gələ cünuba. Yəni, bu Həmasun rəhbərləri ot ilə oynadıqlarını görmürdülər. Yəni, bilmirdilər. Mən ona görə şübhə ilə baxıram bu məsələyə. Hətta mən fikirləm ki, zadın təhriki də çox olub. İsrailin, hətta Amerikanın da İsrailin vurmasından, dövməsindən, bombaranından başqa himayət edildi. 2 qətnaməni veto elədi Amerika. Pəs mən haberim, burada böyük oyunlar oynanır. Millət məzlum Filistinin üstündə. 4000 xordeyi uşaq öldürdüm. İndi gələ o sizin sualınıza çox yalı bildi. Ay Cəmili Ələmənudanın o ruznamiyi Rusi ilə müsahibəsini. Cəlib daha Süleymanı. Elə bir ki, bu Cəmiliyi Ələmənuda eşikdə özünü first lady deyərlər də, yəni Banu-i Əbbəl tanıtıb. Banu-i Əbbəl tanıtdığı üçün az da ingilizcə bilir. Elə bir ki, doktorası da var, ehtimalən biraz da rəisidən hüçdü başlıdır. Çox şeylərdə o çıxır, Amerikaya gəlmişdi, Sazman Millənin Müttəhiddə. O izə bu izə gedəndə
Ay reisiyle gelir ve müsahip edip. Bəli, bu müsahibədə çok cəlib bir şey deyib. Sənə ay düşdür, anlamasını götürürmüş reis. Kod şarvar giyirmiş ya. Əlbəttə cəlibdir ki, geçəndə bunun haqqında İranda böyük bir bəhs olundu. Ki İranda Banu-yu əvvəl kimdir? Xob, Hizbullahilər filan Bəhman başladı ki, İranda ki Banu-yu əvvəl varsa, o da Ay Xamenei'nin xanımıdır. Xanımı Xocəstədir. Amma bəzilərdə indi qəbul edirlər ki, Banu-yu əvvəl bir silah xanımı Cəmiliyi Ələmulxudadır. Xanımı Cəmiliyi Ələmulxudadır. Xanım, Xocəstə xanım Banu-yu əvvəl olmasa, indi özünə əməli zibayı zad edir. Nəmə nədir? Elətdirir. Elətdirir, inşallah belə olsun. Amma da xubbə, bəlli bir yaşı var. Amma xanımı Cəmiliyi Ələmulxudad dediğiniz kimi, özünü de biraz da ruhşen fiks gösterir ve aynı zamanda ele bir şeye işaret edir ki onun ağzından vurmasınlar. Mesela bu Gazze meselesinde deyir ki Ay Xamenei'nin haberi vardı. Ay Xamenei mesela qabaqca pişbin eləmişdi ki belə bir müharibə başlayacak ve bu müharibədə də əlbəttə İsrail quya yok olacak filan məhvan bu söhbətləri xanımı Cəmiliyi Ələbulhuda dilə gətirib və çox şeydən də müdaxilə edir. Hətta bəzilərdən narahatdır ki, bu xanım niyə bu siyasi məsələlərdə bu qədər müdaxilə edir? Müdaxilə haqqı yoxdur. Və cəlibdir ki, Rusi ruznamələr də gedirlər onun sorağına. Getmirlər, fərz edir ki, bəzi obrusu insanların sorağına. Onun sorağına gedirlər, hələ onu bəşədə Banu-yu əvvəl görürlər. Birinci xanım görürlər İranda. Reis Cumhurun xanımı. Amma Ay Süleymanı, umumən sizə bir şey deyim ki, Qəzzə məsələsi, bu müharibə İranı çırıq salıb. İran çırıxıb. İran o qabaqçı siyasətin bilmir neyləsin. Mən özüm nəzərimə əslən inana bilmirəm ki, İran hakimiyyətinin burada əli olmasın. Siz baxın, bir dənə mövzu vardı ki, ona çox diqqət edin. Zat həmlə eləyəndən sonra Həmas həmlə eləyəndən sonra zat işə düşür, Yəmən işə düşür. Ondan sonra Suriyədə olan İranın niruları işə düşür. Dəfələrlə cadın payqahların vururlar və Suriyənin özündən neçə dəfə hücumlar olubdu İsrailə. Ondan sonra Hizbullah neçə dəfə özü hücum eləyibdi. Bir addım qabağa gedib, iki addım dala, ya iki addım dala, qabağa gedib, bir addım dala gəlib. Yəni, İranın niyabəl, hətta İraqdan kətayib ələnən özü etiraf elədi ki, biz həmlələrdə əlimiz var idi. Cadının payqalarına behimayət əshəmaz. Bunlar hamısı İrandan beqoğlu zat alır. Güc alırlar, support olurlar. Və İranın niyabəti zatlarıdır. İmkanı yoxdur. Həması hələ qoyaq kənara. İmkanı yoxdur bu niyabəti quruqların xəbəri olmasın. İran hakimiyyətini təbadül nəzər eləməsinlər. Aşır İbani, mən bu məsələdə biraz ayrı cür düşünürəm. Mən belə düşünürəm ki, İran oyuna gəldi. İran oyunu başdan özü planlamadı. Yəni, bu oyunu İran özü planlamadı. Əgər planlasaydı, məsələ bura çatmazdı ki, İranda hər ağızdan bir söz çıxır. Bəziləri hətta deyir ki, bizim bu məsələdə müdaxilə eləməməliyik. Hələ də deyirlər. Vəzarət Umuru Xaricə zaten 1-ci həftə şey eləmədi, məsələni dedi, bizim xəbərimiz yoxdur, Sazman Millət Müttəhidi İranın daimi nəmayəndəsi də dedi.
Dedi bizim iş haberimiz yoxdur bu məsələdən. Hətta düşdürün, hər işə baxın. İran hər işə deyir. Məsələn, baxın, zatda İranın hətta sipahın adamları orada müstəqərdir Yəməndə. Amma gələndə deyir ki, bəli, biz müşaviriyi zat nəmənədir, müşavirə veririk. Qazli mənim, mən sizin kimi düşünmürəm. Yəni, məncə İran Həması himayət mali eləyir, amma bu müharibədə İran cicəlib. İran heç... Cicəlib, ay düşdürür. Əslən, mən özüm də bununla, biz həmfikirik bu xüsusda. Yəni, İran bir dənə, İran bir, Bekoğlu, bizim bir məsəl var, deyərlər, dəli bir quyuya daş atar, yüz ağıllı onu çıxarda bilməz. Bəli. İttifaqın o dəlindir kimdir? O dəli İranın gözü ilə... Elə İran özüdür, o dəli İranın özüdür. Ay Süleymanım, mən İranın bu şəraitdə, İranın bir də hədəfi budur ki, İranda olan məsələlərin üstünü örtsün, məsələni xarici çəksin. Yəni, iki gün ondan qabaq, ağayı Xameneyi ultimatum verir Ərəbistana. Ərəbistanla bunlar danışığa gedirdilər. Diqqət edirsiniz. Yəni, əlayim bundan böyük əlayim ola bilməz. Deyirdi ki, əsb-i bazəndənin üstündə adam zad eləməz. Əlbəttə, bu çox bundan qabağın sözüdür bu, dedi. Bu həmlədən iki gün qabaq danışıqdır. Bu çox, çox... Siz gedin tarixi. İran bu məsələdə cicəlib və bununla geçən həftədə İranın, bilirsiniz ki, müsəlman ölkə, 57 müsəlman ölkəsinin yenə Ərəbistan üsulunda bir toplantısı oldu. Orada yığışdılar. Gerçi heç bir nəticə alınmadı. Yəni, İranda da reisi getmişdi. Heç bir nəticə alınmadan 57 məmləkət dağıldı. Necə ki, bir çox qətnamə də sadır olmuşdu qabaqçı kimi. Heç bir qətnamə, hətta bu qətnamə də sadır olmadı. Çünki təvafuqa yetişmədilər. Yəni, İranın, bax, Ayşə Reymanı, siz Yəməndən neçə dana? Besələ, muşək atıldı, amma Yəmən cipə açmadı İsrailə. Hətta Hizbullah da cipə açmadı. Dərhal ki, Vəzir Umur Xarici İran, Ağay Əmir Əbdullahiyan ikidə bir deyirdi ki, biz taza bir cipə, əgər bombardan idamə tapsa, İsrailə qarşı cipə açılır. Heç bir cipə açılmadı. Əlbəttə, əvvəl demirdi də. O sözü əvvəl demirdi. Əvvəl dedi ki, biz hər cürə himayət eləyəcəyik, hər cürə. Hər cürə himayətin deyər, amma dünən də Ağay Xameneyi deyir ki, biz İsrail ilə müqabiliyə nizam eləməyəcəyik. Yəni, biz İsrail ilə cəngə hazır. Bu yeni sözdür, ay düşdür, bu yeni sözdür. Xub, niyə yeni sözdür? Madam 40 neçə gün bu müharibədən geçir. Yəni, vəziyyəti gərgin görür. O hücumlar ki, Avropa, o hücumlar ki, Amerika, təslihat nizamiyə Amerika ki, o vəzə gəlib, bilir ki, onun qabağında bu dayana bilməz. Azərbaycanı, Amerikanı müharibə eləmir. Mən bilirsiniz, mən necə təhlil edirəm. Mən iki dəqiqə məvəxt edirəm, təhlil mi deyim. Burada neçə faktor var idi? Bir faktoru əsli, məsələyi, Zadiydi, Bin Səlman idi və o deyirdiniz ki, orada iclas oldu. O iclas əslən məsələ çox aydın idi. Vəxti Bin Səlman özü elam eləyir ki, biz cəngi qutarandan sonra müzakirəmizə İsrail ilə idamə verəcəyik. Yəni, onun xətti xotudu müşəxəsdir. Bax, bir məsələ ki, İran xəbəri var idi. Və İran istəyirdi oyunu bir həm bura, zad idi, Ərəbistan idi. Bir, ikinci İran istəyirdi o daxili mövzularını təhdüşüa qərar verə və bir
cəbə əmniyyəti yaradır. İranın iqtisadının vəziyyəti day o siz məndən yaxşı bilirsiniz ki, ən o cür belə zaddadır. Bisibatidədir. Bəli. Bunlara görə İran məcbur idi bir dənə bohran yarada və amma o bohranı ki yaradıbdı, görür yox. Bu bohranın eləyə bilməyəcək bunu təhdid pulşuş qərar verə və bunun hədəflərin təmin edir. Onun üçün İran indi udul eləyir o fikrindən. Buyurun. Mən sizin söhbətlərinizin üçünə də qatılıram. İranın hədəfi buydu ki, Ərəblərlə, Ərəb ülkələri ilə, İsrailin arasında olan müzakirələr ki, başlamışdı bir istilah o Tərh-i İbrahim, o Tərh-i İbrahim durdurulsun. Yəni o icra olunmasın. Bunda deyəcəyim yox. Bu %100 sizinlə həmfikirəm. Ondan sonra bohranı daxili ki, İranda vardı. Bu bohranı daxili. Məxsusən bu aylar ki, həssas aydı, aban aydı. Bu bohranı daxili münəkis olsun, yəni üstü örtülsün. Bu bohran eşiyə yansısın. Ona görə eşikdə bir bohran yaradılması İranın nəfinə idi. Amma İran əgər bir bohranı, eşikdə yaradılan bir bohranı özü müdiriyyət eləyənməsə və ya müdiriyyətinin xaricində olsa, elə bir bohran yaratmağa hazır deyil. Çünki bilir ki, İranın bohran yaradılması İranda böyük-böyük məsələlərə səbəbiyyət verər. Həm sizin yenə də bir şeyizə qatılıram. Kibləxərə Xəlqi Farsın yaxınına Uqyanus əhində nə biləm Amerikanın navları gəlib. Nav və hava peymabər, təyyarə navları gəlib və bu da hamısı da İranı biləxərə təhdid edir. İran bulan hamısına diqqət edir. Amma İranın indiyənə qədər heç görülməmişdir ki, sərih bir söhb desin ki, biz İsrail ilə nizami müqabilə eləməyəcək. Bax, həmişə İranın sözü buydu ki, bizim muşəklərimizin 2000 kilometr bordu var. Tel Aviv-i belə hədəf ala bilər. Amma deyir ki, biz İsrail ilə cəng eləməyəcək. Bunu da mən demirəm. Siz demirsiniz bunu. Rəhbər İran deyir. Ay Xameneyi deyir. Biz İsrail ilə cəng eləməyəcək. Deyir. Bəli. Tam doğrudur. Bəli. Amma bir söz nədir? O əmələn hamı gəldi, dedi ki, İranın başı İranın ətəkindədir. Və bütün təhdidlər və hətta Amerika müstəqimən dedi, biz varidir mərəkə oluruq. Əgər İran məcbur idi Səddamın qəziyyəsində. Biz gördük və özü də təcrübə eləyibdir. Bizdən artıq o məsələni aydın bilir. Niyə? Onun bütün dövlətdir də, bir dövlətin yüzlər dənə müşaviri var, yüzlər dənə xəbər aparanı var, yüzlər dənə siyasi təhlil verəni var. Deyir ki, Amerika, Zərif özü də dedi ki, Amerika ilə o illəri yadızda olsa, Amerika ilə zarafat olmaz. Bəli. Xub, zərafət olmaz və mən də elə yine İranın öz dediği sözə dönürəm ki, siz dediğiniz kimi, çolaq at üstündə oyun oynanmaz. İttifaqən, əgər Həmas çolaq at olsa belə ki, elə idi də zaten, İran o çolaq atın üstündə oyun oynamamalıydı. İran, mən siz xatır üstə də şirini payladı o Həmas elədi ki. Bəli, Həmas şirini paylar. Amma İran hakimiyyəti İranın xiyabanlarında, küçələrində şirini paylayırdılar. Şirini paylayır da çox da mesela izhari xoşallıq elər. Amma nəticə bu olar ki, indi rəhbər İrancılar deyər ki, biz İsraillə müqabilə eləməyəcək. Biz İsraillə vardı cəng olmayacaq. Biz bu cəngdə müdaxili nizamı eləməyəcək. Və bunun da səbəbi budur ki, İrana bağlı hani o güclər ki vardı, Hizbullah olsun, yine bayaq siz de işarələdiniz. Mən də ona inanıram ki, Hizbullah da, biləxərə Hizbullahdır. O deyənməz ki, mən Hamasdan himayət eləmirəm. İki adım qabaq, bir adım dalı oturur. Niyə bu iki adım qabaq, bir adım dalı oturur? İstəmir ki, müstəqimən cipə açsın İsrailə qarşı. Çünki bilir ki, İsrailə qarşı cipə açmaq artıq bu şəraitdə
heç imkanı yoxdur. İranın da imkanı yoxdur ki. Ayet düştü. Siz Benjamin Netanyahu'nun zadın eşittiniz de, təhdidin. Bəli. Dedi, əgər istəyir bizə təarruz eləyə, həman məsələ ki, Qəzzənin başına gəlib, həmin hadisə zadın başına gələcək. Təbii dair. Lobnanın başına gələcək. Biləxərə ağay Netanyahu bir dənə dövlət başqanıdır. Yəni bir dövlətin başıdır. Biləxərə dövlətin başını o çəkir. Hətta bu dövlət ki, istisnai bir dövlətdir. Bu dövləti cəng idi. Bu dövləti məmulu deyil. Orada onun bilirsən taza bir kabinə qurdu. Bu kabinədə müşarik ediləyənlər İsrailin ən aşırı ifrati hizblərindən mütşəkildilər. Onlar himayət edirlər. Və bu cəngi hətta təşviq edirlər. Ona görə mən İranın bu savaşda, bu müharibədə çox əlinin olduğuna hələ də inanamıram. Çünki bu elə bir vəziyyətdə deyil ki, İran himayət edə bilsin. Əgər İran indi 40 neçə gün keçibay Süleymani, bax 10 min, 11, 12 min insan ölüb və İran əgər o qabaq çox hartı-purtu ki elirdi, bu eşit, ay Süleyman eşitmirdim, eşitmirəm. Ərz edirəm çox bağışla. Mənim o amarlar ki deyilir, o amarlara mənim tərdidim vardı. Niyə? O vəziyyətdə necə onlar sananır, necə, heç hələ cənazələr var. Mən bilirəm ki, biz o ölənlərin hər iki tərəfdən qətən məhkumdur. İnsan ölümü hər yanda məhkumdur. Bunun bax, əslən bir zat deyil, qabili bəhs deyil ki, məsələn, biz deyək ki, gələ, məsələn, İsrail yaxşı eləyib öldürüb, ya Həmas yaxşı eləyib öldürüb. Yox, insan ölümü bir hər nəviyyəzən məhkumdur. O zat deyil. Amma o necə o hələ bilinmir məhqudul əsər adamlar vardı, ondan qaçıb gizlənənlər vardı, filanlar vardı. Onları biraz mən fikirləşirəm ki, amarlar düzgün deyilmiş. Mutlaka daha çoxdur ki, az deyil. Ölənlərin sayısı. Ola bilər, çox ola, elə ola bilər, az ola. Biz Hayır. hələ dəqiq amar heç kəs orada o vəziyyətdə, o otun ondan sonra uzadın qabağında gidip bir saniye bilmez. Yani hatta ölüler vardı ki hiç hele malum diyor ki bunlar hakikaten ağverlerin altında kalır. Yani bizim bizim mesela çelişkimiz sizinle buradadır ki siz deyirsiniz İran başta bilirmiş, himayet edirmiş. Mən biraz buna şübhə ilə yaxınlaşıram. Mən deyirəm, hətta İran... Ay düşdür. Əgər Həmas, bax oğum bir, əgər Şiə-Sünni mövzusu vardı burada, yəni burada Şiə-Sünni milac və meyar olsaydı, İran hakimiyyəti onlara verməzdi yardım və onlar da yardım almazdı. Amma bir dənə bir şey vardı. Biləsə bu. Mən ərz eləyim, Həmasın niyə? Burada bizim vaxtımız çox azdır. Mən 2 dəqiqə danışacağam. Qalanını verəcəm sizə. Həmasın burada əsən ehtiyacı vardı zada. Heç ərəbi ölkələr İrancan ona sənaye nizamidə kömək eləyə bilməz. Heç onların sənaye nizamısı yoxdur. Bu bir. İran belə hazizat, nə cür deyim, amadə sazı, yəni rəzmi cəhətdən o ərəbi ölkələrin hamısından qabaqdır. Və ittilatı cəhətindən də birdən İsrailin vəzirin istihdam eləyir o bunlara casusluq eləsin. Bu balaca işdir. O ərəbi ölkələrinin heç birinin bu işə Beqoğlu zadı çatmaz. Nə mənə deyir? Gücü çatmaz. Yəni, həm belə hazı ittilatı, həm belə hazı nizami, həm belə hazı o Beqoğlu teknoloji rəzmi
bunların hamısını İran verir Hamas'a. Ona göre Hamas burada Sünni-Şiye davası salabilmez. Çünkü İran'dan asılıdır. Qatar pulu var. Eləyə bilər Qatar İran'dan çok pul verir. Ama İran kadar belə hazı ittilatı, belə hazı teknoloji, belə hazı sənaye nizami onun ixtiyarında koya bilməz. Yoxudur. Buyurun indi. Siz 5 dəqiqəmiz vaxtımız var. Bax, Cənab Süleymani, bax, İran bilxərə o mulqurayı İslam özünü görür. Hatta təmətdün İslamı cəhətində addımlar atır. Şimdi elə ona görə bax, o eləyə bilir. Ona roz oxuya. Qərar oldu ki, 5 dəqiqə mən buyurun. Məzərət. İran özünü o mulqurayı İslam görür və istəyir ki, təmətdün İslamı yarasın. Bir hilal-ı şiədə İsrailin ətrafına çəkib. Nə təna İsrailin, Ərəbistan Suudunun ətrafına, hətta nə bilim, Yəməndən tutub, Hizbullah-ı Lübnan, Əl-Kətayib, bilmirəm, İraq, o tərəfdə, Suriyyədə filan da. Bunların hamısında İranın bir zadı var. Yəni, bizdə bir tane hilal çəkib, hilal-ı şiə. Bəli, Hamas məsələsində mən sizinlə həmfikir deyirəm. Ha, İran himayət edir Hamasdan. Hər yürə himayət edir. Himayət nizamı edir. Onları bəlkə amuzişi nizamı verir. Bunların hamısı düzdür. Bəli, Hamasın zadi dövlətini, xudmuxtar dövlətini Hamasın ki, fəqət özləri tanıyırlar. İran tək himayəti mali eləmir. Dediğiniz kimi, sözünü elədiniz, Qətər və digər Ərəb məmləkətləri Hamasdan himayət edir. Ay Süleymani, Hamasın, yəni Filistinlərin milyonlarca kariyeri o izdə Ərəb məmləkətlərində var ki, onlar pul göndərirlər. Onların pulu ilə Hamas Qəzzədə özünü idarədə bulunub. Tək İran şeydir, İranın ərzilətin xidməsi. İndi də deyirəm, tikrarlayıram, bunu tikrarlayıram ki, biləsiniz ki, Hamas'ta bazı qollar vardı ki, İran'dan muhalifet edirlər. Hatta əmələn muhalifet edirlər ki, İran bizim daxili işlerimizə qarışmasın. İran'ın bizim daxili işlerimizə qarışması bizim vəziyyətimizi daha pis edir. Və hatta bu məsələdə, bu məsələyə indiki bu müharibədə də məncə İran'ın çox büyük bir rolu olmayıbdı. Və İran hər şeyin nə deyirsə desin, bir vaqiyyət vardır ki, İran, ərz elədim, yine onu tekrar edirəm ki, İran bu müharibədə gic olub. İranın nə imkanatı malısı var indi, nə imkanatı lojistikisi var, nə imkanatı nizamısı o qədər qüvvətlidir. Ha, İran nisbət obursa Ərəb məmləkətlərinə, İran Ərəb məmləkətləri zaten, İran obursa məmləkətləri nəzərdən xəlic zatda besə, huzi xabər müyadlərində daha güclü bir nizami kudreti sahiptir. Bunu hiç diyeceğim yok ama bu kudretli nizami vaziyeti Amerika'ya yayır. Ziyade olur. Faydalanır Amerika bundan. Çünkü Amerika ve Fransa diyebilir rahat de milyarlarca silah satsın mentegede. Niye? Çünkü İran'ı koku gösterdiler. İran'ı tehdit ve xatar gösterdiler. Mence Gazze meselesinde, Hamas meselesinde İran'ın çok büyük bir rolü olduğuna mən şəxsən inanmıram, ama bu məna edər ki, İran Hamas'tan himayet eləmir, həm himayeti mal edir. Başta söhbətlerinde dedim, hətta İran danışqalarının bəziləri İran eləyib ki, Qəzzənin bəzi danışçıları bizim danışqalarımızda gəlib oxuya bilərlər. Çoxu da nizami mesela şaxələrdə, huzey nizami de deyə bilərlər. Oxusunlar ki, mesela saxtı muşak, saxtı pəhbat, saxtı filanı öğrensinler ve öz ülkelerinde, öz memleketlerinde onları deyirsinler. Çok sağ olun, ayı düştünüz. Teşekkür ederim. Elbette, ben axırda bir dana kəlmə istedim. Mən yenə də nəzərimi varam, nəzərimə təkid edirəm və bunu da artırıram. Vəli bunu zamana tapışırmalı yox ki, İranla Amerika İsrailin əleyhinə müttəhid olubdu. Biden
Ayetullah Biden zattan nədir Ayetullah Xumeyni Xameneyi ilə bu həm əl bir olur. Əlbəttə bunu zaman qəzalı. Əgər ben bir de bir cümleyim, əgər bunlar birlikdə olsalar, bu da üstündə işlənməli, zaten o zaman Tel Aviv, Tehran, Washington bir müsəlləsdir. Bunu da dikkat alın. Yox, mən o cür fikirləşmirəm. Əlbəttə İsraili burada kontrol eləmək üçün, burada Amerika üçün, Amerika 10 milyard bu hayçüvdə aparıb zada İrana yardım etməyi biraz şübhəli mövzudur. Zaten bu, hələ bu yardım söhbəti var. Yəni olub olmayacağını zaman göstərər. Amma əgər belə bir şey varsa, bax İsrail Amerikanın övey oğladı deyir. Öz oğladıdır. Onu 1940'da yaradıb. Qətən Amerikanın daxilindəyiz. Biz gördük. Ay, Yahya'yı. Baxın, o Obama zamanı həmin bu Netanyahu öz gücünü sabit elədi və öz gücünü göstərdi ki, hətta rəis cümhuri Amerikadan o artıq belə zadı vardı. Manor, qudrət manor vardı onun qarşısında. Yəni, mafiyayı maliyyə dünya əz cümlə sərvətməndan Amerika, sərmayədaran Amerika bir nəhvi İsrail ilə kontaktdadılar. Bunu unutmayaq biz. Bu bir dənə əslidir. Əlbəttə bizim verilişimiz burada. Sözü buyurun. Yenə də mən bu cümlə ilə deyim ki, əgər belə bir şey fərziyə varsa, ki mən ona pək inanamıram, yenə də tikrarlayıram. Demək ki, müsəlləs var. Tehran, Tel Aviv, Washington. Yox, mən onunla müxalifəm. Bu olmasa, bayaq da siz söhbətlərimiz arasında bir şey dediniz. Bax, İsraildir ki, İranın beş payqahlarını həmlə edir. Hə, Amerikayı payqahları da həmlə olunubdur İraqda və Suriyədə. Amma o ki, həmlə olunur, İranın güclərini həmlə olunur. Çox sağ olun, ona aid düşdü. Dərhal verilişimiz burada qutardı. Çox maraqlıydı. Kaş bunu, əgər bir dəfə öndə gənə də bunu təkrar eləsək, çox yaxşı olar, çox millətimiz biraz cad olar. Əlbəttə biz aid düşdürən dostuq, qardaşıq, bizim fikir ayrılığı bu, ondan irəli gəlmir ki, biz bir-birimizdən cad olar. Əlbəttə aid düşdür mənim ustadımdır. Mən bir dənə şagird kimi, tələbə kimi aid düşdürə əziyyət eləsəm də üzr istəyirəm. Dərhal biz istəyirik sağlam bir düşüncə toqquşması burada geçsin. Sağ olun, şad qalın. Allaha tapşırıram. Gələn görüşlərə qədər Allah amanında. Sağ olun. Siz de sağ olun.